Qarabağda atəşkəs başlayandan sonra 64 erməni hərbiçisi və bir neçə mülki şəxs saxlanılaraq Bakıya aparılıb. Qalanyus xəbər verir ki, bu barədə olmayan qondarmadağlıq Qarabağ rejiminin prezidentinin aparat rəhbəri Artak Beqlaryan öz Twitter hesabında məlumat yayıb. Azərbaycan ələ keçirilən vətəndaşlar və hərbi əsirlər məsələsində spekulyasiya etməyə davam edir. Müharibə zamanı bir çox əsir və mülki şəxs Azərbaycanda həbs olunub. Hətta müharibədən sonra 64 hərbiçi və bir qrup mülki şəxs həbs olunub və Azərbaycanda saxlanılmaqda davam edir, deyə Beqlaryan yazıb. Məsələ ondadır ki, dəfələrlə erməni tərəfinə rəsmi və şifahi şəkildə atəşkəsdən sonra təxribatlardan çəkinmələrinə və sabitliyə nəzarət edilməsi haqqında xəbərdarlıqlar edilib. Atəşkəsdən sonra isə təxribat nəticəsində saxlanılan şəxslərin hüquqi statusu əslində hərbi əsir deyil, terrorçudur.